Qarabağ məsələsinə gəlmişkən, təbii ki, uzun illər Qarabağ klubunda forma geyimlisiniz, çempionluqlar yaşamışsınız, Avrokuboklarda ilkləri başarmışsınız. Qurban Qurbanovla bağlı sual verəcəm. Yəni, ümumiyyətlə, Zirə klubu barəsində, klubun strategiyası barəsində nələr düşünürsünüz? Bundan bağlı bir Qurban müəllimlə müzakirə aparmışsınızmı oturanda, söhbət eləmişsinizmi? Strategiyayla bağlı yani bunu arzuluyorum. Yani bu formada istəyirəm komandanın gələcəyi. Yani bu ətrafda fikir mi vardı? Necə isə yaxşı olar. Bir söz deyim. Bəli. Bir növbəsinə bənzəyir mənim Qurban müəllimlə münasibətlərim. Bizim münasibətlərimiz dostluğumuzdan başlayır. Bəli, bəli. İlk növbədə biz çox yaxın dost olmuşuq. Amma sonra mən Qarabağa transfer olduqdan sonra zaman keçdikcə biraz bu dost münasibətləri yavaş-yavaş peşəkar münasibətlərə çevrildi. Belə deyə, mənim son illərimin uğurlu keçməsində ən vacib səbəbkar o şəxs idi ki, belə deyək ki, bir növ məni idarə eləmək, məndən tələb eləmək, lazım olan məqamlarda dəstəkləyərək müəyyən səviyyə gəlməyəm də, necə müəyyən səviyyə? Məsəl üçün, potensialımın açılmağında daha çox istər kluba, istər özümə, istər Azərbaycan futboluna fayda verməyəmin əsas səbəbkarı Qurban müəllimdir. Əvvəl də bizim belə deyək, çox sıx-sıx söhbətlərimiz olurdu, danışıqlarımız olurdu. Mən komandada olanda futbol bilgisi ilə bağlı, futbolun sirləri ilə bağlı çox həddindən artıq çox müzakirə aparırdıq. Çox nadir günlərdə olurdu ki, bəlkə istirahat günlərində biz oturub futbolu müzakirə eləməzdik. Amma indi mən Zirə komandasının baş məşqçisi olduqdan sonra biraz məsafə yaranıb deməyim, onun da işi çoxdur, həddindən artıq çoxdur. Məhz son 2 ildə də yenə də qruplarda qaldıqlarına görə, hər 3 gündən bir oyun, hər 4 gündən bir oyun, mənim öz Zirə ilə artıq baş məşqçi kimi fəaliyyətim tam başqa bir zaman alır, futbolçu kimi başqadır, məşqçi kimi başqadır və ikimizin də həyatındakı bu səbəblər biraz ünsiyyətimizin daha az olmasına gəlib çıxardıb. Bu, onunla bağlı deyil ki, bizim hisslərimizdə və yaxud dostluğumuzda hər hansısa bir uzaqlıq yaranıb, yox. Sadəcə olaraq, vaxtla bağlı çox ciddi problemlər var. Bəs görüşəndə də düzü Zirənin gələcəyindən, strategiyasından bağlı danışmağa çox vaxtımız olmur. İndi son zamanlarda ayda bir dəfə və yaxud 2 ayda bir dəfə görüşsə, bir stakan çay içsə, baxırsan ki, ona vaxt ayırsaq çox olur. Daha çox telefonla danışırıq, oyundan sonra, məsəl üçün, Avroliqaların oyunlarından sonra təbrik, beləcəyinə mesajlaşma olur. Çox ehtiyacım var şəxsən mənim o insanla əvvəlki səviyyədə sıx-sıx ünsiyyətə, sıx-sıx münasibətə indi daha çox ehtiyacım var. Onda mən öyrənmə periodundaydım, indi yenə öyrənmə periodundayım, amma indi həm öyrəndiklərimi icra eləyən periodundayım mən bu dəqiqə və mənim üçün məsləhətlərə çox ehtiyacım var. Və ən çox da bu məsələlərdə güvəndiyim şəxs odur. Strategiya ilə bağlı, gələcəklə bağlı xeyir, amma məsəl üçün beynimdə yaranan məşqçiliklə bağlı suallar olduqda, məsəl görüşlərimizdə 2 dənə, 3 dənə sual toplayıram, verirəm, başlayıram müzakirə eləməyə, təcrübəsindən mənə və yaxud praktikasından şərh eləməyə çalışır həmin düşdüyüm situasiyaları. Amma belə deyə, çox da dərinə getmirik artıq son zamanlarda futbol müzakirələrimizdə. O zaman indi elə yaranıb ki, biz artıq rəqib olmuşuq. İstər-istəməz rəqib olmuşuq. Çempionatda 4 dəfə qarşılaşırsan, 8 komandadır. Sonra bəlkə finalda, kubokda da. Kubokda da qarşılaşa bilərsən. Ona görə çox da dərindən Zirə ilə bağlı müzakirə eləmirik. Müzakirələrim yenə şəxsin özümlə bağlı, məsələn, məşqçi düşüncələrim. Belə deyək, bu günləri mənim imkanım olsa, fürsətim olsa, Guardiola ilə də müzakirələr apararam. Bugün Klopp ilə də müzakirələr apararam, Conte ilə müzakirələr apararam. Yəni, bugün Qurban müəllimimiz üçün bir fürsətdir ki, canlı, yəni bizlə bir ölkədə fəaliyyət göstərir, millətimizdir, yaxınımızdır. Biz onunla görüşlərdən, hər görüş onunla fürsətdir. Bugün baxsan ki, başqa ölkə xaricindən insanlar gəlir, ondan görüşür, onun savadından faydalanmağa çalışır. Biz də mütləq Qurban müəllimlə yəni faydalanmalıyıq. Mən çox istəyirəm ki, biraz Qurban müəllim belə şeylərdən qaçan insandır, amma tam əksinə ayda bir dəfə nəyinsə prezentasiyasını eləsin, məsəl üçün təqdimatını eləsin, məşqçilər gəlsinlər, otursunlar və suallarını versinlər, nələrisə bizə belə deyə, izah eləsin, daha incələsin məsələləri məşqçilərə aid. Çox istəyirəm, amma Qurban müəllim biraz özünüz də bilirsiniz ki, belə şeylərdən
Ama yine de çalışıp ona o şəraiti yaradıb, xahiş eləyib, mütləq qurum əmrindən maksimum faydalanmaq lazımdır.